Airbnb-nin Show News verilişinin növbəti qonağı müğənni Manaf Ağayev olub. Manaf Ağayev özündən ağız dolusu danışıb. Deyirlər ki, ad almışsan, deyirəm yox. Toylar kralı olan Manaf Ağayev qeyd edib ki, nə ehtiyac var ki, Manaf Ağayev bəsdir də brenddir. Məgər Manaf Ağayev alçaqlıq gətirir ki, daldan verilən adlar vacib deyil. Çünki mən adımla, soyadımla fəxr edirəm. Dədəmin oğluyam. Bir qüsurum yoxdur ki, təqdim edəndə xəcalət çəkim. Hamının gözünün içinə dik baxaram.